Ömer, vaxtınız xeyir. Məncə də bəri Önçaldaq kənd sakini Orucov Kamil yolçu oldu. Mənim atam müharibə veteranıdır, rəhmətə gedib. Özüm də hərbi xidmətə gedib gəlmişəm. 2008-ci ildə ailə qurmuşam, təsərrüfatdan ayrılmışam. 2012-ci ildə bizim kəndə icra nümayəndəsi təyin edilib, Qocayev Eldar. Mən o şəxsə yanaşmışam. Mənə sosial yardım düzəlməklə köməkdarlıq edin, məndən 1000 manat istəyin. Mənim 1000 manatım olmadığına görə mən hal-hazırda bugünkü günə qədər sosial yardım ala bilməmişəm. İmincə şirkətindən iş təklif olunub. Mənə komarxoz deyilir. Komarxozdan mənə iş verilməyib. Elə bir acınacaqlı vəziyyətdə yaşayıram. Heç cür mənim imkanım yoxdur. Gedirəm icra hakimiyyətinə. İcra hakimiyyətinin müavinləri mənə lağ eləyir, məni ələ salır. Heç biri mənim şikayətimə baxmır. Mən rayonda elə bir ədalətli devlet məmuru tapa bilmirəm ki, ona müraciət edeyim, dərdimi ona danışayım. Heç biri mənim şikayətimə baxmır. Sizdən xahiş edirəm. Prezidentinizdən xahiş edirəm, mənə köməkdarlıq eləyin. Elə bir acınacaqlı həyat yaşayıram ki, mənim hal-hazırda bu dəqiqə yaşadığım ev, mənə məxsus olan ev buradır. Mənim polum, yuxarını çək. Mənim patalokum şirkət plakatlarıdır. Polum da yerə klonka sərmişəm. Heç bir mənim imkanım yoxdur. Xahiş edirəm, mənə köməkdarlıq eləyin. Mən ailəmi saxlayayım. 11 yaşında bir uşağım var. 11 yaşında bir uşağım var, məktəbə getmir, xəstədir. 6 yaşında bir uşaqdır, o da hazırlığa gedir. Heç bir yerdən aylıq almıram, işləmirəm, iş istəyirəm. Mənə keçən il yanvar ayının 14-dən bura, bu gün iş veriləcək, sabah iş veriləcək. Mənə allada başqa şəxslərə iş verilir, mənə iş verilmir. Mən ölkəmizin başçısı prezidentimizdən, İlham Əliyevdən, onun yoldaşı Mehriban xanımdan, xahiş edirəm, mənə köməkdarlıq eləsin. Bu kanallar vasitəsindən, mətbuatlar vasitəsindən prezidentimə üst tutub xahiş edirəm, yalvarıram, mənə köməkdarlıq eləyin. Allahın da olsun, elə bir acınacaqlı vəziyyətdə yaşayıram ki, heç cür mənim imkanım yoxdur, yaşaya bilmirəm. Dolanışığım çətindir. Onların hərəsinin altında bir xarici maşın, evləri, şəraitləri. Qabaqdan bayram gəlir, mən uşağıma bayramçalıq nəsə ala bilmirəm. Ancaq onlar ürək istədiyi hərəkəti eləyir, ürək istədiyini yiyirlər, içirlər. Kasıb üçün də heç bir gün ağlamırlar. Gedirəm ora, mənim işatıma baxan yoxdur, deyir gitara deyirsəndir, mənim əlimdəkin hara çatır ki, bir mətbuat vasitəsindən prezidentimizdən xahiş edirəm, mənə köməkdarlıq eləyin. Belə devlet memurları olmaz. Bu icra hakimiyyəti nə üçündür? Sakinlər üçün, sakinlərə xidmət eləməlidir. Allah prezidentimizin canını sağ eləsin. Gündüz axşama kimi qanunsuz, ədalətsiz işləyən icraları çıxardır. Bunların heç birinə aidiyyəti olmur. Heç bir qorxuları yoxdur. Hansına yaxınlaşınamsa bana deyir, git. Kimə deyirsən de, yaxşı eləyirəm. Sana iş yoxdur. Mən nə eləmişəm? Erməniyə güllatmışam. Vətənə xidmət eləmişəm. Borcumuzdur hamımızın. Mənim borcum idi. Getdim vətənə xidmət elədim. Gəldim. Vətəndə borcum deyil ki, acından öləm. Xahiş edirəm, mənə köməkdarlıq eləyin.